bağışlayan və mehriban Allahın adıyla. Allahım, bu ayda cənnətin qapılarını mənim üzümə aç və cəhənnəmin qapılarını üzümə bağla. Mənə bu ayda Quran oxumağı nəsib et. Ey möminlərin qəlblərinə rahatlıq nazil edən. Bismillahirrahmanirrahim. Allahum iftahli fihi abwabal cinan. Allahum, bu ayda cənnətin qapılarını üzümüzə aç və cəhənnəmin qapılarını üzümüzə bağla. Zaten cənnətin qapıları üzümüzə açıq idi. Biz cənnətə yad deyilik, biz cənnətin övladlarıyıq. Amma günah etdikcə itaətsizliklə cənnətin qapılarını üzümüzə bağladıq. Bu bənzəyir sanki bir övlad o qədər səhv hərəkət edir ki, sonda ata evin qapısını övladın üzünə bağlayır. Övlad peşman olur və atasına yalvarır, atacan qapını üzümə aç. Bəli, əslində qapını ata bağlamamışdı. Övlad özü öz əməlləri ilə üzünə bağlamışdı. Sanki bəndə indi cənnətin qapılarını üzünə bağlayıb və yalvarı yaxar eləyir. Allahım, aç qapıları üzümüzə. Cənnətin qapılarını aç və cəhənnəmin qapılarını üzümüzə bağla. Bəli, cənnət və cəhənnəm haqqında dinin bir fərqli baxışı var. Cənnət və cəhənnəm elə indi ikəndə var. Biz elə bilməyək öləndən sonra cənnət olacaq və cəhənnəm olacaq. Hədislərdə var. Hum kəmən rəəhə. Bəzi insanlar var sanki, elə bu dünyada cənnəti görürlər, cəhənnəmi görürlər. Amma Quran-ı Kərim başqa bir söz deyir. Ləv tə'aləmunə ilməl yəqin, lətərəvunnəl cəhim. Əgər bir hədd var elmdə gəlib ora çatsaydınız, yəqin həddinə çatsaydınız, cəhənnəmi elə bu dünyada ikən görərdiniz. Başqa bir izah verim sizə, o da bundan ibarətdir. Cənnət və cəhənnəm elə insanın vücudunda da var. İnsan öz vücuduna baxsa, cənnəti də görər, cəhənnəmi də görər. Nəfsaniyyət və nəfsi istəklər eyni ilə cəhənnəm. Onlar ki, tam nəfsi istəklər içərisində yaşayırlar və həmən burulğanın içində düşüblər, elə cəhənnəmi içindədirlər. Bəli. Əqlaniyyət eyni ilə cənnətin özü, nəfsaniyyət eyni ilə cəhənnəmin özü. İnsan iç aləmindəki cənnətin qapılarını üzünə açarsa, yəni əqlaniyyət qapısını, insan iç aləmindəki nəfsaniyyətin qapısını üzünə bağlayarsa, eyni ilə cənnətin qapılarını üzünə açır və cəhənnəmin qapılarını üzünə bağlayır. Və cəhənnəm haqqında Quran-ı Kərimdə ayə var. Ləhu səbətu əbvəb, Allah Quranda buyurur, cəhənnəmin 7 qapısı var. Və maraqlı bir hədisdə, Meyraç hədisində həmən cəhənnəmdən danışarkən Peyğəmbərimiz buyurur, bütün qapıların üzərində müəyyən cümlələr yazılıb. Bəli, 7 qapının üzərində bir neçə cümlə yazılıb. O qapıların üzərində olan bir neçə cümləni sizə deyim. Əziz Peyğəmbərimiz belə buyurur, buyurulur, cəhənnəmin qapıların birində yazılıb, 3 qrup insan, Allah o 3 qrup insanı xar edəcək, zəll edəcək, hörmətdən salacaq. Allah insanı hörmətli yaratdı, istəmir bəşər hörmətdən düşsün. Və hətta bəşərə deyir, özünü hörmətdən salma. Əgər özünü hörmətdən salsın, qiyamət günü sorğu-sual olacaqsan. Allah özü hesab kitab eləyəcək, qiyamətin suallarından, hesab kitabından elə biri budur. Niyə özünü hörmətdən saldın? Niyə belə etdin? İnsan özünü hörmətdən salmasa, Allah onu zəll etməz və xar etməz. Ona görə Əl-Əslamın bir cümləsi var. 5 qrup insan xar olmağa layiqdir. Çünki özü özünü xar edir. Kim də olar ya əmir-əl-müminin? Əl-Əslam cavab verir. Birinci qrup insanlar o insanlardır ki, görür iki nəfər söhbət edir, xüsusi söhbət edir və hiss olunur qırağdan ki, biri digərinə xüsusi söhbət edir, bir sirr açır və s. Bu da qırağdan müdaxil edir. Gəlir, oturur onların yanında. Onlara qulaq asmağa başlayır və həmən iki şəxs narahat olur, axırda utana-tona da olsa deyir, bizim söhbətimiz var, dur buradan get. O insan hörmətdən düşür, xar olur, amma özü-özünü xar etdi. Niyə belə etdin ki, sənə dedilər, dur buradan çıx? Bəli. İkinci insan, həmən insandır ki, qonaq gedib evyəsinə tapışırıqlar verir. Axırda evyəsi deyir, sən biraz otur da, sakit dayan, biz bilirik də işimizi. Bəzi insanlar özünü böyük-böyük aparmağı çox xoş deyir. Sanki ev yiyəsinin yanında mən bu qədər hörmətliyəm, görürsünüz mən nələr deyirəm. Axırda ev yiyəsinin narahat olaraq bir az sakitdir, o hörmətdən düşür.
Bu özü özünü hörmətdən saldı. Üçüncü qrup insanlar dəvət olunmamış süfrəyə gedən insanlardır. Heç vaxt insan dəvət olunmayan yerə gərək getməsin. Niyə gedib özünü hörmətdən salsın ki? Ola bilsin o məclis xüsusi bir məclisdir, elə bir məclisdir ki, orada böyük şəxsiyyətlər olacaq. Axı səni çağırmayıblar, sən niyə gedirsən? Niyə gedirsən ki, sənə desinlər, bu məclisdə sənin yerin yoxdur? Və dördüncü qrup insanlar, o insanlardır ki, onlara qulaq asılmayan yerdə söhbət edirlər. Bir var insan höccəti tamamlayır, sözün deyir ki, bax, mən dedim Allahım, sən şahid olunacaq ki, İmam Hüseyin əleyhissalam Kərbəlada danışırdı, onlar qulaq asmaq istəmədilər. İmam Hüseyin əleyhissalam dedi, qarnımız haramdan dolub deyənə mənə qulaq asmaq istəmirsiniz. Bu özü istisna, bunu işimiz yoxdur. Amma görsünüz, bəzi insanlar elə hey istəyir, harada gəldi danışsın. Heç söz verilmir orada, orada başlayır danışmağa. Söz verilməyən yerdə başlayır danışmağa. Ona qulaq asılmayan yerdə başlayır danışmağa və oradan bir nəfər deyir, dayan bir dəqiqə, biz filan kəsə qulaq asmağa gəlmişik. Öz-özü hörmətdən saldı. Və beşinci qrup insanlar o insanlardır ki, özlərinə uyğun olmayan məclisə gedirlər. Qıraqdan da pis görsənir. Ola bilər kimlərsə gedir, sən niyə gedirsən? Sənə ki, uyğun deyil oran. Bəzi insanlar baxır bəzi insanlara, onları özünü oxşatmaq istəyir. Amma axı onlar neçə illər zəhmət çəkirlər, o məqama gəlib çatıblar. Onlar orada oturmağı olarsa, sənə olmazsa, niyə orada oturursan? Niyə sənə uyğun olmayan məclisə gedirsən və s. Bəli, insan özü-özünü gəlir xar etməsin. Özünü xar edən insanı Allah xar edər. Bu, çox mühüm məsələlərdəndir. Və həmən cəhənnəmin qapısında yazılan cümlələrdən biri budur. Maraqlı bir cümlə. Allah xar edər o insanı ki, İslam dininə hörmətsizlik edir və onu xar etmək istəyir. Dini gözdən salmaq istəyən insanlar Allah xar edəcək. Bu qanundur. Onlar ki, dini istədikləri kimi təbliğ edirlər. Öz zehniyyətlərinə uyğun təbliğ edirlər. Onlar ki, əməlləri ilə dini gözdən salıblar, Allah onları bu dünyada ikən xar edəcək. Bu qanundur. Olmaz ki, insan dini xar etsin. Ona görə dinə insan gələk əhatəli şəkildə məlumatı olandan sonra din haqqında söz söyləsin və yenilik eləmək istəyirsə, islahat aparmaq istəyirsə, hətta müəyyən məsələlərdə gələk dinin mövzuları haqqında geniş məlumata yiyələnsin, daha sonra bəzi işlər görə bilər. Və istədiyi kimi dini təbliğ edən insan Allah xar edəcək. Bu qanundur. İkinci cümlə. O da budur, cəhənnəmin qapısında yazılıb. Allah xar edəcək əhl-i beyti xar etmək istəyən insanları. Kim ki, əhl-i beyti xar etmək istəyib, Allahın hörmətli insanlarını xar etmək istəyib, özləri xar olublar. Zatən bu belə olub. Tarixə baxın, imperiya, Bənüməyyə kimi köklü bir imperiya necə məhv oldu, necə aradan getdi. Çünki İmam Hüseyin əleyhissalama ehtiramsızlıq etdi, əhl-i beyti hörmətsizlik etdi. Bəli, bu belədir, Allah xar edər. Xəlifələrdən biri, məsumlardan biri təhqir etdi. Təhqir etdi birini. O təhqir edərkən, həmən xəlifənin oğlu mütəvəkkil idi o şəxs. Oğlu müntəsir, çox narahat oldu. Və onun üzünə çox qəzəbli şəkildə baxdı. Ata gördü, balası qəzəbli baxdı. Övladını da təhqir elədi. Övladın qəlbinə atanın kinin daxil oldu. Və bir müddətdən sonra həmin oğul atanı öldürdü. Xar şəkildə ata öldü. Heç güman etməzdi onu oğlu öldürəcək. Özünü qıraqdan qoruyurdu, amma oğlu onu öldürdü. Xar oldu, getdi. Bu belədir. Mən əhl-i beytə hörmətsizlik edərkən dediyim bu cümlə, yalnız burada əhl-i beytdən söhbət gedmir. Əhl-i beytin davamçılarından da söhbət gedir. Əhl-i beytin yələndiyi dəyərlərə və fəzilətlərə öz tutumları qədər malik olan insanlardan söhbət gedir. Kim onları da hörmətsizlik etsə, əhl-i beytin davamçılarına hörmətsizlik etsə, elə əhl-i beyti hörmətsizlik edir və onlar da xar olacaq. Bu qanundur. Onların özü də xar olmalıdır. Və bunu unutmasın gərək insan. Və bunu insan anlamalıdır. Çünki bu xətt qırmızı bir xətti. Kim bu xətti açdı, Allahın hörmət bəslədiyi bir insanı hörmətdən salmağa çalışdı, öz hörmətdən düşməlidir. Yalanla, hiləylə, kələylə mümkün deyil valla. Qeyri mümkündür. Allah öz işini görəcək. Bu Allahın bir qanunudur. Hətta
bir şəxs İmam Sadiq əleyhissalam həmin şəxsə dedi: "Sən bizə hörmətsizlik elədin." Dedi: "Mən sizə hörmətsizlik etdim." Dedi: "Bəli." Dedi: "Necə ola bilər bu?" Dedi: "Sən bizim istəyənlərdən birinə hörmətsizlik elədin. Etinasız yanaşdın deyənə elə sanki bizə hörmətsizlik eləmisən." Və bu qanundur. Üçüncü cümlə isə bundan ibarətdir. Cümləyə baxın, nə gözəl cümlə. Cümlə budur: Kim zülm edən insana köməklik eləsə, Allah onu xar eləyər. Bir-birinə pislik edir, bu da ona köməklik edir. Dostu deyənə və s. Allah deyir, o ikincini də xar edəcək. O ikinci şəxs də xar olmağa layiqdir. Və bu da Allahın qanunlarından biridir. Bəli, Allahım, səndən istəyimiz bu günlərdə cənnətin qapılarını özümüzə aç, cəhənnəmin qapılarını da özümüzə bağla. İlahi, nəfsaniyyətin qapısını özümüzə bağla, əqlaniyyətin qapısını özümüzə aç. Fəzilətlər qapısını özümüzə aç, rəzilətlər qapısını özümüzə bağla. Sən bizim gözəl Allahımızsan. Allahım, bunu etsən sən edərsən. Biz çox zəifik. Bu günlərdə bizə kömək elə. Elhamdülillah, Rəbbil aləmin. Bismillahirrahmanirrahim. اللهم افتح لي فيه أبواب الجنان وأغلق عني فيه أبواب وَوَفِّقْنِي فِيهِ لِتِلَاوَةِ الْقُرْآنِ يَا مُنْزِلَ السَّكِينَةِ فِي قُلُوبِ